erhöht, wieso? Deməli, Uğar müəllimin sözlərlə mən də şərik edirəm. Ümumiyyətlə, demək istəyirəm ki, möhtərəm cənab prezidentin hakimiyyəti dövründə çox əfsərəncamları, amnistiya haqları tətbiq edilmişdi. Bu məhkumlara olan diqqət və qayğıdır. Ümumiyyətlə, Azərbaycan xalqına olan diqqət və qayğıdır. İnsansız, ola bilər səhv eləmişsiniz, cinayət eləmişsiniz. Əsas məqsəd gələcəkdə cinayət eləməməkdir. Cəmiyyətdə yararlı bir insan olmaqdır. Bugün mən Uğar müəllim, hətta məhkumların, digər məhkumların adından da, həmçinin bu azad olan məhkumların adından da, başda möhtərəm cənab prezident olmaqla əməyi keçmiş hər bir vəzifəli şəxsə təşəkkür edirəm və əminəm ki, bizim bu üç nəfər məhkum, həmçinin azad olmuş, digər məhkumlardan azad olmuş məhkumlar da bir daha cinayət yolundan qədəm qoymayacaqlar və cəmiyyət üçün yararlı insan olacaqlar. Rüstəm Umuyum, təbrik edirəm. Ağabeyi sən? Valideynlərim var. Bir anam var. Allah can sağlığı versin. Bundan sonra gelir ananın umurunda durur. Bu etən illəri, onun hər bir övladın, hər bir valideynin xoşbəxtçiliyi odur ki, övladı daim yanında olsun, daim ona qulluq göstərsin. Elə fürsətdən istifadə edib hər üçünüzə aid bir məsələlə demək istəyirəm. Bilirsiniz ki, bizdə məhkumların sosial adaptasiyasına bağlı qanunlar əsasən azad olunandan sonra siz azad etmə haqqında arayışınızı yerli sosial müdafiə fonduna təqdim edin, sizə 1200 manat miqdarında müavinət veriləcək. Yaşadığınız ərazi üzrə. Bu bir daha göstərir ki, möhtərəm cənab prezident ilk dəfə prezident seçiləndə öz andıçmə mərasimində demişdi, mən hər bir Azərbaycanlının vətəndaşının prezidentiyəm. Ona görə də hər birimiz bayaq qeyd etdiyim kimi, azad olduqdan sonra da, düzdür, adaptasiyona qədər müəyyən çətinliklər olur, maddi çətinliklər olur. Bu da nəzərdə alınmaqla hər bir məhkuma azad olunandan sonra bir dəfəli müavinət verilir. Ona görə də yerli orqanlara, sosial müdafiə orqanlarına müraciət edib, həmən o müavinəti ala bilərsiniz. Başqa bir sözünüz yoxdursa, sizin sözünüz var. Sözünüz var, sakındasın. Sən bir nəsə demək istəyirdim mən. Ben Azərbaycan devletinə təşəkkürlərimi sunuyorum. İlham Aliyev'ə de təşəkkürlərimi sunuyorum. 20 ay vardı. Azad kurma kavuşturdu beni. Təşəkkürlərimi sunuyorum. İki devlet, bir millet.